Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz y = modul x funksiyası və onun qrafikidir. Deyək ki, hansı qrafik hansı funksiyaya uyğun gəlir? Burada 3 dənə şəkil verib, 2 dənə funksiya verib və heç birində modul x yoxdur. Buların üçü də modul x-in qrafikləridir. Ona görə də burada nə isə çaşqınlıq, yəni səhv düşüb çapdır. 2-ci işdir. Qrafiklərə və verilmiş nöqtələrə uyğun funksiyanı yazın. Deməli bizim funksiyamız y = a modul x şəxlsindədir. Niyə modul x şəxlsindədir? Çünki hamısının təpə nöqtəsi koordinat başlanğıcındadır. Təpə nöqtəsi koordinat başlanğıcındadırsa, deməli x-ə 0 və y-ə 0 almalıdır. İndi burada qiymətin yerinə qoyun 5 = a * modulda 3. Buradan da a tapıram = 5 / 3. a elə 1 tam 3/2. Deməli bizim funksiyamız oldu y bərabərdir 1,3/2 modul x şəklində. İkinci funksiyada da yenə koordinat başlanğıcından başladığına görə y bərabərdir a modul x-dir. Və nöqtə keçir -3, -5-dən. Deməli y-nin yerinə yazıram -5 bərabərdir a vurulsun -3-ün modulu. Buradan da a bərabərdir -5 bölünsün 3. -1,3/2 həqiqətən də qolları aşağıya doğru yönəlmiş. Sınıq xəttdənə görə də a əmsalı mənfi, deməli funksiyamız y = -1,3/2 |x| olar. 3-cü də yenə y = a |x| və -2,3 nöqtəsindədirsə 3 = a * (-2)-nin modulu, a da bərabərdir 3/2. 3-ü 2-yə böləndə də 1,21 eləyir. Deməli bizim funksiyamız y = 1,2 1,21 və modul x funksiyasıdır. Belə. 3-cü tapşırıqda verilən funksiyaların qrafiklərini, qrafikin qollarının aşağıya və yuxarı yönəldiyini, modul x funksiyasının qrafikinin əsasən sıxılmış və ya genişlənmiş olduğunu müəyyən edir. Deməli, birincisi 3-ün birincisi y = 1/3 |x| funksiyasıdır. 1/3 |x| funksiyası, deməli, məsəl üçün x-i bunun 1/3 olması idi 1-i alardı. İndi 1-də 1/3 alır və bu o deməkdir ki, birinci yazaq. Birinci sualımız qollarının aşağı-yuxarı, qollar yuxarıdır. İkinci funksiyamızda funksiyasının qrafiki nəzərənin sıxılmış və ya genişlənmiş. Aydındır ki, bu genişlənmiş olasıdır. İkinci genişlənmiş 3-cü sualımız. Funksiyanın qrafikini qrafiklə görə qurun. Deməli belədir qrafikimiz. Bizim əsas funksiyamız 1/1, 2-də 2 belə alır, amma bu funksiyada deməli 0-da 0, 0 alır sonsuz şi. Şey. X-ə 1 verəndə y alır 1/3. Burada x-ə məsəl üçün 3 versəm y alır 1. X-ə 3 verəndə y alır 1. Baxın, qrafik belə gedir. 3 verəndə 1 alır, bir də indi bu tərəfdən beləsini Budur oldu bizim verilmiş sinif xəttimizin qrafiki. İkincisi y = -2 modul x. 1-ci sualımızda qollar aşağıya gedir, çünki əmsal mənfidir. 2xdirsə, i̇ki deməli ikincidə burada deyir ki, sıxılmış, y oxuna nəzərən sıxılmış olur. Yəni y oxuna daha yaxın olur. 3-cü dədə deyir qrafiki qurun, qrafiki quraq. Deməli funksiyanın qrafiki -2 olduğuna görə koordinat başlanğıcından keçir çünki 0 da 0 alır. X-ə 1 verəndə y alasıdı -2 1 -2. X-ə -1 verəndə yenə y alasıdı -2. Deməli ol, qrafik məxsul qrafikə olasıdı belə. Qollar aşağıya doğru yönəlmish. Sınıq xəttimiz. 3-cü funksiyaya y = 3 |x| 1-ci sualda qollar yuxarıdır çünki a əmsalı müsbətdir. 2-ci də sıxılmış olacdı. 3-cüdə də deyir qrafikin qur. Quraq. Qrafikin qurmaqdan ötürü bizə yuxarı yarımüstəv lazımdır əslində. 0-da 0 sıfır alasıdı, 1-də 3 alasıdı. 3. -1-də də 3 alasıdı. Deməli qrafikimiz olasdı belə. və dördüncüsü y bərabərdir -2d1 modul x funksiyasıdır. Burada mənfi olduğuna görə birinci sualımızın cavabı qollar aşağıı, ikinci də -2d1, bir, yəni 1-dən çiçik olduğuna görə genişlənmiş. Üçüncüdə də deyir, qrafikinini qurun, quraq. Qrafiki qurmaqdan ötrüb bizə aşağı yarım düzəvlə lazımdır. Sıfır 0-da 0 alasıdır. Məsələn, 2 versəm, müsbət 2 versəm -1 olur burda. -2 də versəm -1 olur. Deməli, qrafikimiz olub bu qaydayını. Qeyd etdiyim nöqtələrdən keçən sılıx xətt. Funksiyanın 5-ci tapşırıqdır. Qiymətlər çoxluğunu tapın. Birincisində. Deməli, burada modul x-in ən kiçik qiyməti 0-dır. 0-ın üstünə 5 gəldiyinə görə, deməli y daxildir. 5-in özünü alır və 5-dən sonra qalxır yuxarı 5.5 sonsuzluq. İkinci də 8 - modul x-dir. Deməli bu mənfi modul x-dir. Ona görə də y daxildir. Bu x-in qiyməti böyüdükcə, deməli 8-dən həmən ədədi çıxanda şişilmə gedəsidir. Ona görə də deməli belə olasıdır. Mənfi sonsuzluqdan, yəni məsəl üçün mənfi 100, bura 100 versəm, 8-dən 100 mənfi 92 eləyir. Yəni bu o deməkdir ki, mənfi sonsuzluqdan ən böyük qiyməti isə 8-dir. 8-ə qədər gəlir dayanır, çünki qolları aşağıya doğru yönəlmişdir. 3-cü 3x - 6dursa, deməli ən kiçik qiyməti bunun x-in 0 verəndə -6 olur. Yəni y təxindir, -6-nı alır və -6-dan sonra x böldükcə onun qiyməti böyüyür. Müsbət, sonsuzluq. 4-üncüsü. Bir dəqiqə bu. 3-üncü idi. Aha, 4-üncüyə bax. 4-cüdə y daxildir. Yenə -2x olduğuna görə qollar aşağıya doğru yönəlir. x-ə 0 verəndə ən böyük qiyməti 6-dır. Yəni mənfi sonsuzluqdan müsbət 6-ya qədər. 5-incisi, yəni bunu qrafikdə təxmini çəşib görmək olar. 1/2 e, x koordinat başlanğıcından başlayır. Üstünə gəl 3 o deməkdir ki, 3 vahid yuxarıdan başlayır. Yəni y daxildir deyə 3 alır və 3-dən müsbət sonsluğa doğru artaraq gedir. 6-ncisi -2d 3x qollar aşağı doğru yönəlmüş paraboladdır və bu 0 alırsa bir dənə də burada 12 var. Deməli ən böyük qiyməti 12-dir. Ona görə də y daxildir mənfi sonsuzluqdan müsbət 12-yə qədər və 12 özü də daxil olmaqla. Təhsilməl altın işləmək üçün ən asan yolumuz bizim əvvəl qrafiki qurub qrafikə nəzərən suallara cavab verməkdir. 6-cı tapşırığın 1-incisi. Deməli ə e, modul x funksiyasından əslində qalsa 2 dənə 2 modul x funksiyası çünki qabaqda da 2 var. 2 modul x funksiyası 1 vahid gəlir sağa, 3 vahiddə qalxır yuxarı. Yəni təpə nöqtəsini tapıramsa funksiyaların çevrilməsinə əsasən. Deməli 1 vahid gəldi sağa, 3 vahid qaldı, qaldı yuxarı, bura 3 və indi burdan başlayıram qrafikin qrafikin qurmağı. Məsələn, 1 də 3 alır, bu oldu bunun təpə nöqtəsi. İndi baxaq 2-də. 2-də alasıdır, 2-dən 1 çıxanda 1, 2-yə də 2-nin də 1-ə vuran da 2, üstünə də 3 gələndə 5. Deməli 2-də alasıdır, 3 4 5 bunu. 2-də 5 alırsa, deməli 0-da da 5 alır, çünki simmetrik gedir bu qrafiki. Qrafikin çəkirəm belə. İndi burada suallara cavab verim. Təbə nöqtəsi. 1-ci sual. 1 3. 2-ci suala cavab verək. Simmetriya oxunun tənliyi. Simmetriya oxu bu olduğuna görə, deməli x bərabərdir 1. Bunun simmetriyası yoxdur. 3-cü. Qrafiki təşkil edən şualların istiqamətini yuxarıya doğru. Hər ikisi yuxarıya gedir. Belə. Nə sual bu qədər. 2-ci ikincisini də məsələn birinci də başa düşsüysə ikinciyə baxıb onun təpə nöqtəsinin koordinatlarını demək olar birinci də təpə nöqtəsinin koordinatı mötərizənin kökü, yəni -3 mötərizədən köldək ədədin özü -3 -2 və simmetriya oxu x = -3 düz xəttdir. Üçüncü də də deyir aşağı ox hərəkətmək, yəni hər ikisi şoğlar yuxarıya doğru gedir. 3-cü tapşırığı, 3-cü funksiyaya baxaq. 3-cü funksiyada deməli y bərabərdir 3x + 4^2, deməli bu x də tərpəmir, sadəcə y də 4 vahid qalxdığına görə 0 4 olur. Bunun təpə nöqtəsinin koordinatı. İkincisində elə y x = 0 düz xətti olur bunun simmetriy oxu. Üçüncüdə isə deməli əmsal müsbət olduğuna görə qollar yuxarı doğru gedir. Növbəti 3-cüsü idi bu, 4-cüsünə baxaq. 4-cüdə deməli modulun içindəki ədədin kökü, yəni -2 müsbət 4 olur bunun təpə nöqtəsi. 1-ci sualın cavabı. 2-ci sualda x = -2 düz xətti bunun simmetriyə oxudur. 3-cüdə də 0.5 müsbət ədəd olduğuna görə qolları yuxarı doğru yönəlmiş parabol. 4-cü idi bu, 5-ciyə baxaq. -5x + 1 ^ 4. Deməli, mərkəzin kökü, yəni -1, üçöldəkin özü mənfi -1 4, bunun olur təpə nöqtəsinin koordinatı. İkincisə x = -1 olur simmetriya oxu. Üçüncüsü a-sı -5 olduğuna görə, deməli, qollar aşağıya doğru yönəlmish paraboladır. 6-cı sual, 6-cı funksiya üçündə deyək. Deməli, e, yenə modulun köçü, yəni 1, çöldəki -3 olur bunun təpə nöqtəsinin koordinatı. X = 1 simmetriya oxudur və qollar e, -2 tam 3/2, yəni amsal mənfi olduğuna görə qolları aşağıya doğru yönəlmiş paraboladdır. 7. Aşağıdakı funksiyaların qrafiklərinin funksiyasının qrafikini görə qurun. Deməli, bu da e, funksiyaların çevrilməsi mövzusuna aiddir. Yəni 7-nin birincisi. Deməli burda əsas funksiyamız, yəni bax bu birinci, üçüncü rüblərin tən böləni bu əsas funksiyamızdır. Əsas funksiyamız 1 vahid cəlæsti sağa təpə nöqtəsi. 2 vahid düşəstə aşağı bu 1-dir. Burada -2-dir. 2 vahid aşağıya düşüb eyni yuxarıdakı funksiyaya paralel olaraq gedəzdik bax belə. Bu bizə lazım olan funksiya oldu. İkincisi İkincisində, deməli, burada moodulikdir, amma burada e, qabağın həmsal vert. Nəysə. Deməli, qollar aşağıya doğru yönəlmiş paraboladır. İndi burada -2x-i qurmaqdan ötürü, deməli, 0 da 0 alır, -1 də -2 alır müsbət 1 də demiş, mənfi 1 də də mənfi qalır, müsbət 1 də. Deməli bura mənfi 1-dir, bura müsbət 1-dir, bura da mənfi 2-dir. Deməli belə. Bu oldu bizim əsas funksiyamızın qrafiki. Həmen bu qrafiki mən 3 vahid, e, vahid sola çökməliyəm, üstəgəl 3 olduğuna görə 3 vahid sola, -3 və 1 vahid yuxarı 1. Deməli təpə nöqtəsi burada olan buna paralel gedən belə grafik olası bizim funksiyamızın qrafiki, yəni buna paraleldir, bu tərəfdə, bu tərəfə paralel. Yəni bunu mən təpə nöqtəsini sürüşdürdüm ora, yəni -3, 1 üç, nöqtəsini. Üçüncüsü. Üçüncüsü deyəndə modul x funksiyasıdır. Modul x funksiyası, deməli 2 vahid müsbət 2 olduğuna görə 2 vahid sağa gedəsidir, -2 4 vahiddə yuxarı qalxasıdır. 1 2 3, yoxsa bura 4-dür. Burada Və buradan belə 1-ci, 3-cü qrupları təm bölənlər olduğuna görə, bu xətlərin ortasından gedən qrafik olası bizim funksiyamızın qrafiki. 4-cü mənfi e, funksiya. Mənfi x təllər aşağı doğru yönəlmiş paraboladır. Və burada da belə yazım. Qrafik mənfi 0.5 olduğuna görə müsbət 0.5-ə gəlir və -2.5 olduğuna görə 2 var, 2.5 də burada -2.5. Düşük tərəfə, təpə nöqtəsi burada olan və demək ki, bu funksiyaya paralel cədən funksiya olasıdır bizim funksiyamız. Belə bu funksiya olasıdır. Yəni bu parabola paralel düşdüyü aşağıya təpə nöqtəsi sıfır, 0.0-dan gəldi. 0.5 və -2.5 beş nöqtəsinə. 5-inciyə baxaq. Deməli 1/2x idi da bu əsas funksiyamız bizim və qolları da yuxarıya doğru yönəlmiş parabola olduğuna görə əvəz 1/2x-i quraq. 0-da 0 olasıdır. Deməli 2 də 1/2-ə vuran da 1 olasıdır. Bax belə. Bu funksiya bizim əsas funksiyamız. Həmen bu əsas funksiyadan keçirəm buna. Deməli -1 olduğuna görə 1 vahid gəlir sağa, +3 olduğuna görə 3 vahid qalxır yuxarı. 1 3. Deməli bura gəlir və burdan həmen funksiyaya paralel olaraq belə. Axtardığımız funksiyanın qrafiki budur. 6-cı. 6-cıda modul x funksiyasıdır. Qollar aşağıya doğru yönəlmmiş tamam qollar aşağıya doğru koordinat başlanğıcından keçən funksiyanın qrafikini e, burada hər halda vur 13 olması yəqin ki ya çıxı 13 də ola bilər sanki mənfi 3 olduğuna görə 3 vahid gəlir sağa Minus -13 olduğuna görə 13 vahid -13 13 vahid düşür aşağı və buradan gələn sığın xəttimiz olur bizim vermiş funksiyanın qrafiki bilə. Yəni bu koordinat sistemidir. Ydir, bu da Xdir. 6-cı, 6-sı idi bu da. 8-ə baxsaq, qiymətlər çoxluğunu tapın deyir. 8 də çox asandır. Birincisində, deməli bu modulun ən kiçik qiyməti 0, 2 olduğuna görə deməli Y daxildir 2-ni alır və 2-dən müsbət sonsluğa doğru artır. İkincisində y = qolları aşağıya doğru yönəlmiş parabol olduğuna görə, deməli mənfi sonsuzluqdan gəlir, -5-də dayanır. -5 aldığı bunun ən böyük qiymətidir. 3-cü. Deməli, modulun ən kiçik qiyməti 0, deməli ümumiyyətlə ona görə də funksiyanın ən kiçik qiyməti olasılıq y daxildir. -3-ün özü və -3-dən sonra getdikcə modul böldüyünə görə üstəcəyə müsbət sonsuzluq. 4-cü. Qollar aşağıdır. Qollar aşağıyıdadırsa, deməli bu e, x-5, yəni x oxunda dəyişir, y oxunda dəyişmir. Ona görə də y daxil ola biləzdir. Mənfi sonsuzluqdan ən böyük qiyməti bu 0-dır. 0 Sıfır ola bilər. Mənfi qiymətlərini hamısını aldı, çünki burada x-ə versək mənfi olur, buna da vuranda mənfi eləyir. Ən e, deməli böyük qiyməti 0-dır, x-ə 5 verəndə. 6-cı qollar yuxarıdır deməli ən kiçik qiyməti 4-dür. Onda 4 müsbət sonsuzluqda olası bu qiymətlər oblasıdır. 7-ci qollar aşağıyıdı, ən böyük qiyməti 1-dir. Ona görə də bunu da yazırıq, mənfi sonsuzluqdan müsbət 1-ə qədər oldu bu verilmiş funksiyanın qiymətlər oblası. 9-da da yenə eyni tapşırıqdır demək olar ki, digər ən böyükən kiçik qiymətini tapın. Orda aralığı tapırdıq, burada ən böyükən kiçik qiymət işə yetə bilmək lazımdır ki, qollar yuxarı olanda ən kiçik qiyməti var, qollar aşağı olanda ən böyük qiyməti. Burada müsbət olduğuna görə qollar yuxarıdır, deməli aq = 4-dür. Birincisi. İkincisi də bu modulun qabanda mənfi olduğuna görə qollar aşağıya doğru yönəlmishdir. Aşağıdan gəlirsə deməli ən böyük qiyməti 2-dir bu. abq = 2-yə. Üçüncüdə Yenə qollar aşağıya doğru yönəlmişdirsə, deməli A B Q ən böyük qiyməti bərabərdir -6-ya. 4-cüdə qollar yuxarıdırsa, deməli bu -2 ki, ən kiçik qiymətdir. Ən kiçik qiymət bərabərdir -2-yə. 5-ci. Qollar yenə mənfidir, aşağıyadır. Ona görə də deməli aşağıdan qiymətlər alar-alar gəlir, 7-yə çatanda dayanır. Deməli burada da olur ən böyük ən böyük qiymət bərabərdir 7. 6-cı da yenə müsbətdir. Müsbət olduğuna görə qollab yuxarıdır. Deməli bu 10 ən kiçik qiymətdir. Ən kiçik qiymət bərabərdir 10-a. Bu da oldu tapşırıq 9. Tapşırıq 10-da da eyni qayda ilə olur. Tapşırıqdır. Arqumentin hansı qiyməti? Amma indi burada bizə arqumentin hansı qiymətində soruşur? 10-cu tapşırıq. Deməli bu qollar aşağı mənfidir, modulun qaban. Qollara aşağıyıq deyim, ən böyük qiyməti 5 alır. 5-i nə vaxt alır? X bərabərdir 3 olanda. Yəni modulun kökü lazımdır bizə. Birincisi. İkincisinə baxaq. Deməli burada ən kiçik qiyməti 4 alır. 4 almaqdan ötürü bu 0 olmalıdır. 0 olmaqdan ötürü modulun kökü x bərabərdir -1 qiymətində. Üçüncü. Yenə qollar aşağıyadır. Aşağıyadır və ən böyük qiyməti 4dür. 4, 4 nə vaxt alınır? Modulun kökündə, yəni x bərabərdir -5 olduqda. 4-cü. 5-i alır burada ən kiçik qiymət olaraq. Nə vaxt bu modul 0 olanda? 0 olmaxdan ötürü x bərabərdir müsbət 1/4. 5-incisi. 5-incisi. Burda x = -6/5 isə, deməli kökü olastdı x = -6/5 və altıncısı modulun kökü x = -2d 1-dir. -2d 1 olanda bu gedir 0-a. 0-a gedirsə deməli ən böyük qiyməti olur 5. 5 olmaz, amma burda mənfi də olsa 5d həmin bu mənfi dədə də çıxanda ədəd balacalaşır. Yəni burda ən böyük qiyməti 5-dir və 5i x = -2d 1 qiymətində Alır. Dersimiz bu kadar. Sağ olun. Davamında görüşürüz inşallah.